Xəbər verdiyimiz kimi, bu gün hərbi prokurorluğun qarşısında etiraz aksiyası keçirilib. Yeniavaz.com xəbər verir ki, aksiyada asılan plakatlardan biri sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Belə ki, plakatda Heydər Əliyevin statundan əvvəl bu sözlər yazılıb. Böyük bir parça üstündə, nəticədə üzərində böyük bir parça üstündə dövlət iki şeydən sarsıla bilən günahçı cəzasız qalanda, günahsız cəzalandırılanda sözləri yazılmış bir plakat yaranıb. Sosial şəbəkə istifadəçiləri arasında müşahidələr zamanı ortaya belə bir mənzərə çıxıb ki, plakatın böyük bir parça üzərində yazılması hər hansı şəxs tərəfindən mesajla bildirilib. Mesajı alan şəxslər də orada yazılmış bütün sözləri olduğu kimi çap ediblər.